Dövlət Avtomobil Nəqliyyat Xidmətinin və Yol Polis Əməkdaşları Beyləqan rayonu ərazisində müxtəlif yerlərdə reydlər keçirib. Şəhər daxili küçələrdə postlar qurulub. Yükdaşma və sərnişin daşıma qaydasına pozan sürücülər saxlanılıb. Maraqlısı isə sürücülərə müxtəlif bəhanələr səsləndirmələri olub. Bəzi sürücülər isə fərqlənmə nişanının nə olduğundan belə xəbərləri yoxdur. Şəxsiyyət vəsiqə təqdim elə görək kimsə bəssə. Sənət verir, müəllim, sənət verməsən günlər yaxın. Ya xanım, bu şirkət maşınıdır, bilirsiniz. Hər halda maşın olmalıdır. Digər sürücülərdən biri isə ilk gündür taksi xidmətinə başladığını bildirərək özünə haqq qazandırmağa çalışıb. Kim geldi dedi ki verin. Birinci defa gelir sen saraya. Ben deyirim hele düğüne koşmuşum o taksi faaliyeti. Haş eylem senetleri istedim. Vatandaş. Haş eylem senetleri istedim. Reyd zamanı avtomobilin üst hissəsinə qanunsuz yük yeri bağlayanlara da rast gəlinib. Bundan başqa sürücülərdən biri taksi xidməti göstərdiyini inkar edərək müfəttişlərə müqavimət belə göstərib. Nalayiq ifadələrlə taksi kimi fəaliyyət göstərmədiyini bildirsə də avtomobilindən taksi işarəsi çıxıb. Sen gelsin güdürmüşsen ha. Sen güdürmüşsen. Gelim sen güdürmüşsen. Ondakini gülle sen. Gelim sen ondakini gülle sen. Gel şimdi meşgul. Faaliyet göstersen ben de sana meşgul. Hep devleti verir. Git kim? Devletin sen senden haber yok ne meşgulsun sen. Sen ne meşgul diyor bir de. Ben de şimdi faaliyet göstersen. Hadi şimdi meşgul. Hadi şimdi meşgul. Bilmirsən nə? Nədir? Bilmirsən nə? Nədir? Nədir? Hansı sənə? Hansı sənə? Sərnişin daşdığını bax. Hansı sərnişin? Hansı sərnişin? Mən bacana aparım deyə ona deyirəm. Oğlum taksi vaxtı eləyəndə hansı taksi aparası oldu? Hansı taksi? Hansı taksi? Hansı taksi? Hansı taksi? Dövlət Avtomobil Nəqliyyat Xidmətinin Beyləqan Regional Şöbəsinin yol polisi ilə keçirdiyi reydin məqsədi yük və sərnişin daşıyan avtonəqliyyat vasitələrinin qanunsuz fəaliyyətinin qarşısını almaqdır. Reyd zamanı bir neçə qanun pozucusuna rast gəldik. Tərəfimizdən qanun pozucusuna yol verən sürücülərə inzibati protokol tərtib edildi. Gün boyu davam edən reyd zamanı 50-dən çox qayda pozan sürücü aşkar edildi. Bu kimi reydlərin gələcəkdə də mütəmadi olaraq keçiləcəyi bildirilir. Cəbri Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.